Salam, hər vaxtınız xeyir. Etibarlı xəbərin doğru ünvanı Astara xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Koordinasiya komissiyasının ilk iclası. Təhlükə potensiallı obyektlərin elektron məlumat bazası yaradılacaq. İrandan gətirilən narkotik vasitələri yol kənarında gizlədənlər ifşa oldular. Saxlanılanlar var. Amerika Birləşmiş Ştatlarının bir neçə ştatında səhiyyə böhranı. Xəstəxanaların fəaliyyəti iflic oldu, xidmət dayandırıldı. Ukrayna ordusu müdafiə xəttini yardır. Rəsmi Kiyev daha hansı məqamı tarixi qələbə adlandırdı? İndi isə daha ətraflı. ASTV Xəbər komandası olaraq Azərbaycan-Ermənistan sərhədindəki vəziyyəti günlərdir ki, yaxından izləyərək baş verən hadisələri təfərrüatı ilə diqqətinizə çatdırırıq. İndi biz yenə Laçına bağlanırıq. Əməkdaşımız Elnur Tofiq Laçın sərhəd keçid məntəqəsindən ən son məlumatları birbaşa bağlantıda çatdıracaq. Elnur salam, buyurun, sizə eşidirik. Salam, vaxtınız xeyir. Bəli, artıq 11-ci gündür ki, Laçın Dövlət Sərhəd Buraxılış Məntəqəsi ətrafında Ermənistan tərəfin təxribatları davam edir. Tam 11 gündür Azərbaycan tərəflə razılıq əldə etmədən 21 avtomobildən ibarət maşın karvanı qarşıdakı aşırımlarda dayanıb və dırnaqarası humanitar yükləri Azərbaycan icazəsi olmadan Qarabağ İqtisadi Zonasında yaşayan vətəndaşlara çatdırmaq məqsədilə güya ki, bu avtomobillər burada dayanıb. Əslində bu dünya ictimaiyyətini yanıltmaq məqsədi ilə bu şov yaradılıb, bu tamaşa yaradılıb və Azərbaycan tərəflə razılıq əldə edildikdən sonra istənilən yəni yüklərin, insanların keçidi burada mümkündür. Elə biz burada olduğumuz 11 gün müddətində bunların şahidi də olduq. Beynəlxalq Qızılxaç Komitəsinə aid avtomobillərin və həmçinin ərazilərimizə yaşayan etnik ermənilərin Laçın sərhəd buraxılış məntəqəsindən keçidinin şahidi olduq. Əlbəttə ki, həm burada dövlət sərhəd xidmətinin həm də gömrükçülərimizin müəyyən sərhəd prosedurlarını icra etdikdən sonra onların keçidinə şərait yaratdılar. Azərbaycan tərəfi isə bildirir ki, yüklər, yəni Qarabağ İqtisadi Zonasında yaşayan etnik ermənilərə yüklər yalnız Ağdam-Xankəndi yolu ilə daşına bilər. Bunun üçün tam şərait yaradılır. Bütün bunlara baxmayaraq Ermənistan tərəf məhz bu sərhəddə gərginliyi saxlamaqda iddialıdır və dünya ictimaiyyətini bayaq qeyd etdiyim kimi dünya ictimaiyyətinin diqqətini elə beynəlxalq hüquqla tanınan bu legitim sərhəd buraxılış məntəqəsinə çəkməkdir məqsəd. Amma yəni bu gərginliyin fonunda Azərbaycan tərəfində vəziyyət stabildir. Demək olar ki, sərhədçilərimiz 24 saat fasiləsiz olaraq ərazini müşahidə altında saxlayırlar və baş verə biləcək hər hansı bir təxribatın qarşısı çox qətiyyətlə alınacaq. Biz də televiziya olaraq demək olar ki, 11 gündür fasiləsiz olaraq burada hadisələrin inkişafını izləyirik və topladığımız məlumatları sizinlə, tamaşaçılarımızla paylaşırıq. Mənim çatdıracaqlarım isə bunlardan ibarət edir, sözü yenidən sizə veririk. Çox sağ olun, Elnur. Ətraflı məlumata görə təşəkkürlər. Təhlükə potensialı obyektlərin təhlükəsiz istismarının təmin edilməsi sahəsində dövlət orqanlarının və qurumlarının fəaliyyətinin əlaqələndirilməsi üzrə Koordinasiya Komissiyasının ilk iclası keçirilib. İclasda təhlükə potensialı obyektlərin elektron məlumat bazasının yaradılması ilə yanaşı qarşıda duran digər məsələlər müzakirə edilib. Prezident İlham Əliyevin sərəncamına əsasən yaradılan komissiyanın iclasında Başnazirin müavini, komissiyanın sədri Şahin Mustafayev qarşıda duran vəzifələr və görüləcək işlər barədə məlumat verib. Mövcud vəziyyət təhlil olunub. Ölkədə təhlükə potensiallı obyektlərin təhlükəsiz istismarının təmin edilməsi sahəsində müvafiq institusional sistemin yaradıldığı, normativ hüquqi baza formalaşdırıldığı və bu istiqamətdə aidiyyəti mərkəzi icra hakimiyyəti orqanları tərəfindən nəzarətin və tənzimləmənin həyata keçirildiyi qeyd edilib. Sözü gedən obyektlərin təhlükəsiz istismarı zamanı mümkün qəzaların qarşısının alınması üzrə qabaqlayıcı tədbirlərin görülməsinə, gələcək risklərin proqnozlaşdırılması sahəsində mütəmadi təhlillərin yerinə yetirilməsinə ehtiyac olduğu bildirilib.
Xüsusən də bu istiqamətdə aidiyyəti dövlət qurumları arasında operativ və səmərəli məlumat mübadiləsinin aparılmasının, onların fəaliyyətinin əlaqələndirilməsinin, həmçinin səmərəli planlaşdırmanın və koordinasiya işinin təşkilinin vacibliyi vurğulanıb. Təhlükə potensiallı obyektlərin elektron məlumat bazasının yaradılması, ilkin qəbul edilməsi zəruri olan texniki reqlamentlər və qabaqcıl beynəlxalq təcrübə nəzərə alınmaqla mövcud normativ hüquq bazasının təkmilləşdirilməsi barədə xüsusi göstəriş verilib. İclasda təşkilatı məsələlərə də baxılıb. Komissiya katibliyinin tərkibi təqdim olunub. Koordinasiya komissiyasının fəaliyyət istiqamətinə aid sahələr üzrə mütəxəssislərdən ibarət işçi qrupların tərkibi təsdiq olunaraq digər məsələlər müzakirə edilib. Rüstəm Mikayılzadə, Rövşən İlyasov, ASTV xəbər. İlin hazırlıq planına uyğun olaraq Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri təlim məşq uçuşlarını icra edir. Hərbi pilotların ən müasir trenajolarda uçuş vərdişləri məşq etdirdiyindən, eləcə də heyətə təhlükəsizlik qaydaları çatdırıldıqdan sonra praktiki uçuşlar həyata keçirilir. Su-25ML, Su-25 və MiG-29 tipli təyyarələr müəyyən edilən marşrutlar üzrə gecə məhdud görmə şəraitində və gündüz vaxtı havaya qalxma, yerə enmə, həmçinin müxtəlif hündürlüklərdə çətin pilotaj və döyüş manevrləri üzrə tapşırıqları icra edirlər. Həmçinin təlim məşq uçuşlarında gənc hərbi pilotlar L-39 təyyarələrində uçuş vərdişlərini təkmilləşdirirlər. Narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində Bakıda və Ucarda əməliyyat keçirilib. Ümumilikdə 131 kg narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Saxlananlar var. Bakıda keçirilən əməliyyat zamanı İrandan ölkəyə narkotik vasitələri qaçaqmalçılıq yolu ilə gətirən daha bir mütəşəkkil dəstə müəyyən edilib. 1987-ci il təvəllüdlü Naik Hacıyev, eləcə də əvvəllər məhkum olunanlar, 1990-cı il təvəllüdlü Yusif Hüseynov və 1985-ci il təvəllüdlü Ramid Abdullayev saxlanılıblar. Ümumilikdə 73 kg narkotik vasitə və psixotrop maddə eyni zamanda 1500 ədəd metadon həbi aşkarlanıb. Saxlanılanlar narkotik vasitələri İran vətəndaşı Rıza adlı şəxsin vasitəsilə əldə edərək Qaradağ rayonu ərazisində yol kənarında gizlətdiklərini bildiriblər. İstintaq tədbirləri davam etdirilir. Narkotiklə mübarizə çərçivəsində daha bir əməliyyat Ucarda keçirilib. Təzə Şilyan kəndində çöllük ərazidə çətinə bitkiləri yetişdirən 2 nəfər saxlanılıb. Bərgüşad kənd sakini Əmir Aslan Məcidli və onun qohumu Tural Məcidov çətinə bitkilərinə qulluq edən zaman iş başında yaxalanıblar. Bu zaman hər iki şəxs məsuliyyətdən yayınmaq üçün həmin ərazidən qaçmağa cəhd etsələr də polis əməkdaşları tərəfindən qarşısı alınıb. Şilyan ərazisində 54 ədəd bitki çətinə bitkisi əhmişdi. Onu balaca vaxtı özüm suluyordum. Sonradan böyüyəndə su çox tələb olduğuna görə qovumum Məcidov Tural Həsənxan qovumum da özümə cəlb elədim. 3 dəfə də ondan sulamışam. Qovumum Əmir Aslan çətinə bitkisi əhmişdi. Və mənə təşkil edədi ki, gəl mənə kömək elə onları sulamağa. Mən də getdim Əmir Aslanla kömək eləməyə. 3 dəfə ona gedib orada kömək eləmişəm onları sulamağa. Həmin ərazidən yaş çəkisi 58 kilograma yaxın olan 54 çətənəkolu aşkarlanıb. Araşdırmalar davam etdirilir. Vüsal Arifsoy, Rövşən İlyasov, ASTV Xəbər. Xaçmaz rayonunun Sibirova kəndində meşə masivinə yaxın açıq ərazidə yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilas Etmə Qüvvələrinin həyata keçirdiyi zəruri və təxirə salınmaz tədbirlər sayəsində yanğın söndürülüb. Hadisə nəticəsində təxminən 10 hektar sahədə kol-köz və qamışlıq yanıb. Yaxınlıqdakı meşə masivi isə yanğından mühafizə olunub.
Ukraynada vəziyyət gərgin olaraq qalır. Əks hücum əməliyyatlarına davam etdirən Ukrayna ordusu cəbhənin canub istiqamətində Rusiya qoşunlarının birinci müdafiə xəttini yarmağa müvəffəq olub. Ölkənin müdafiə nazirinin mavini Anna Malyar qarşı tərəfin beton istehkamlar qurmasına baxmayaraq ordunun bir neçə məntəqədə irəlilədiyini açıqlayıb. Digər tərəfdən, bugün Səudiyyə Ərəbistanının Ciddə şəhərində Ukraynada münaqişənin həlli istiqamətində sülh danışıqları keçiriləcək. Təhlükəsizlik üzrə müşavirlər səviyyəsində təşkil edilən 2 günlük toplantıda Rusiya təmsil olunmasa da Çin də daxil olmaqla 30-a dək ölkənin nümayəndələri iştirak eləyəcək. Rəsmi Kiyev Rusiya ilə tərəfdaş olan Çinin bu toplantıda iştirakını tarixi qələbə kimi qiymətləndirir. Amerika Birləşmiş Ştatlarının bir neçə ştatında xəstəxana və klinikalar kiber hücuma məruz qalıb. İnsident nəticəsində Kaliforniya, Texas, Connecticut, Rhode Island, Pensilvaniya ştatlarında səhiyyə xidmətləri dayandırılıb. Yerli medianın məlumatlarına görə kompüter sistemlərinin iflic olması ilə əlaqədar təcili yardım otaqlarının fəaliyyətində problemlər yaranıb, həmçinin təcili yardım maşınları yanlış ünvanlara yönləndirilib. Kiber hücuma məruz qalan xəstəxanaların pasiyentləri müalicə üçün başqa tibb ocaqlarına göndərilib. Ölkə rəsmiləri hücumun insan həyatı ilə yanaşı, bütün toplumun təhlükəsizliyini təhdid edən cinayət olduğunu deyirlər. Kiber hücumun fəsadlarının aradan qaldırılmasını həftələrlə vaxt aparacağı gözlənir. Ağ Ev administrasiyası baş verənləri yaxından izləyir. Qərbi Afrika ölkələrinin iqtisadi birliyi Nigerdəki üsyançılara ultimatum verərək onları avqustun 6-sına dək hakimiyyəti devrilmiş Prezident Məhəmməd Bazuma qaytarmağa çağırıblar. Reuters-in məlumatına görə ittifaq ölkələrinin müdafiə rəisləri Nigerdəki çevriliş bazar gününə qədər ləğv edilmədiyi təqdirdə hərbi əməliyyat planını həyata keçirəcəklər. Qeyd eləyək ki, 15 ölkənin təmsil olunduğu birlik bundan əvvəl Nigerə qarşı sanksiyalar tətbiq eləyib. Bir gün əvvəl ittifaqı təmsil eləyən nümayəndə heyəti danışıqlar aparmaq üçün Nigerin paytaxtı Niamey'ə gəlsə də üsyançılar bundan imtina ediblər. Niger uran və neftlə zəngin Sahel regionunda terrorçu qruplaşmalarla müharibədə Amerika Birləşmiş Ştatları, Çin, Avropa və Rusiya üçün strateji əhəmiyyətə malikdir. Bir gün əvvəl hakimiyyəti ələ keçirən üsyançılar Fransa ilə hərbi sahədə bütün əməkdaşlıq müqavilələrinə xitam verib. Dünya bazarında Azərbaycan neftinin qiyməti yenidən bahalaşıb. Azərlat markalı neftin 1 barelinin qiyməti 1,2 Amerika Birləşmiş Ştatları dolları artaraq 90 Amerika Birləşmiş Ştatları dollarını ötüb. Ötən gün hərraclarda Brent markalı neftin oktyabr futureləri isə 85 ABŞ dollarına satılıb. Qeyd eləyək ki, Azərbaycanın bu ilki dövlət büdcəsində 1 barel neftin orta qiyməti 60 ABŞ dollarından hesablanıb. Göyçayda dayanıqlı fermer fəaliyyəti üçün aqrar sığorta mövzusunda regional tədbir keçirilib. Tədbirdə fermerlərə Mərkəzi Aran İqtisadi rayonunda aqrar sığortanın tətbiqi, sığorta hadisələri və ödənişlər, bu sahədəki vəziyyət və gözlənilən yeniliklər barədə məlumat verilib. Ötən il Mərkəzi Aran rayonunda bitkiçilik sığortası üzrə 47 min manat, heyvandarlıq sığortası üzrə isə 301 min manat sığorta ödəniş edilib. Bununla belə hələ də əkin sahələri və meyvə bağlarının sığortalanması bir çox suallar doğurur. Bu məsələlərə aydınlıq gətirmək məqsədi ilə Göyçay rayonunda dayanıqlı fermer fəaliyyəti üçün aqrar sığorta mövzusunda konfrans təşkil edilib. Tədbirdə aqrar sığorta mexanizminin əhatə etdiyi məhsullar və risklər, həyata keçirilən sığorta ödənişləri və ödəniş prosesi barədə fermerlərə məlumat verilib. Qeyd edim ki, bu il ölkədə havaların qeyri-sabit keçməsi nəticəsində ümumiyyətlə sığortalanmış 400 min hektar əkin ərazisinin 135 min hektarına müxtəlif dərəcədə tam və yaxud qismən ziyanlar dəyibdir və bu ziyanlar artıq bizim ekspertlərimiz tərəfindən qiymətləndirilir və qiymətləndirmə tamamlandıqdan sonra bu sahədə fermerlərimizə ödənişlərin edilməsinə başlanılacaqdır.
Fermerlərə Aqrar Sığorta Fondunun elektron yenilikləri, Aqrar Sığorta Kalkulyatoru və Sığorta Şəhadətnaməsini yoxla xidmətləri barədə məlumat verilib. Bildirilib ki, istənilən fermer bu xidmətlər vasitəsilə sığorta haqqını hesablaya və sığorta şəhadətnaməsini yoxlaya bilər. Rövşən İlyasov, ATV Xəbər. Hörmətli tamaşaçılara son dəqiqə məlumatımızı diqqətinizə çatdırıq. Prezident İlham Əliyev Gürcüstanın baş naziri İrakli Qarabaşviliyə baş sağlığı məktubu ünvanlayıb. Məktubda deyilir: Hörmətli cənab baş nazir, Şovi kurort bölgəsində baş vermiş güclü torpaq sürüşməsi nəticəsində insan tələfatı və irimiqyası dağıntılar barədə xəbər bizi son dərəcə kədərləndirdi. Bu faciə ilə əlaqədar dərdinizi bölüşür. Sizə, həlak olanların ailələrinə və yaxınlarına, dost Gürcüstan xalqına öz adımla və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verir, xəsarət alanlara şəfa diləyir. Təbii fəlakətin nəticələrinin tezliklə aradan qaldırılmasını arzulayıram. Davam edirik. Hindistan tərəfindən 2019-cu il avqustun 5-də Cammu və Kəşmir əyalətlərinin xüsusi müxtariyyət statusunun bir tərəfli qaydada ləğv edilib. Həmin gün Pakistan da Kəşmiri anma günü kimi qeyd olunur. Bu münasibətlə Pakistan səfirliyində mətbuat konfransı keçirilib. Pakistan İslam Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Bilal Haye media nümayəndələrinə Kəşmir xalqının üzləşdiyi ədalətsizliklər və insan haqqlarının pozulması haqqında məlumat verib. Müxtariyyət statusunun bir tərəfli ləğvi ilə yaranan uzunmüddətli kommunikasiya blokadası regionda insan haqqlarının vəziyyətini daha da gərginləşdirib. Səfir Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının müvafiq qətnaməsinə uyğun olaraq Cammu və Kəşmir münaqişəsinin sülh yolu ilə həllinə sadiq olduqlarını xüsusilə vurğulayıb. Bilal Haye mediaya açıqlamasında münaqişəyə beynəlxalq ictimaiyyəti münasibəti ilə yanaşı, Azərbaycanın da ədalətli mövqeyini, ölkələrimiz arasında olan dostluğu və xalqlarımızın qardaşlıq münasibətlərini diqqətə çatdırıb. Bu saat olan son xəbərlərimizi diqqətinizə çatdırdıq. Efirimizi Qazan Manqal verilişi davam etdirəcək. İzləməyi unutmayın. ATV Xəbərin saat 16 olan buraxılışında görüşənə dək salamat qalın.